sosial medyalarda daim aktiv olan ve benim de değerli dostlarımdan biri olan Ertuğrul bugün bizimle beraberdi. Buyurun gençler, hoş gelmişsiniz. Ertuğrul'da gördüm ki yeni bir layihe var ve sayfasında paylaşan zamanda gördüm ki Ertuğrul yeniliklere onsuz demiş imza atır. Sana teşekkür ederim ki bugün yine de bizim stüdyomuzun konağı olarak gelmişsin. Bilirim bir neçə gün xəstəyin, Allah şəfa versin. Düzeldin mi indi əsas məsələ? Her şey yaxşıdır, çok şükür qaydasındayım. İlk önce Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı və yaralı əskərlərimizə, qardaşlarımıza şəfa diləyirəm. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Və bizim iki gəncimiz var bizimlə bərabər. Əskərə məktub yazan Ayşən və Ayxan Rəhimzadələr bizimlə bərabərdir. Mən balaca Ayxanımızın şeirini yazdığı məktubu əskərlərimiz oxuyan zaman onların keçirdiyi bax o hissləri gördüm. Həqiqətən də çox qürurlandım. Hətta Ertuğrul'a deyən zaman ki, həmin gəncləri tapa bilərik mi? Dedi, bəli, tapa bilərik. İstəyirsiniz ilk öncə gəlin elə bizim bax bu gənclərimizin bu genç neslimizin əskərlərə yazdığı məktubları bir izləyək, daha sonra devam edək. Ayxan balamız bizə məktub yazmışdı. Məktubu almağımızla bağlı, onunla da danışmağımızı istədi. Yazdığınız məktubların hamısını şəxsən əskər və zabit qardaşlarımıza çatdırmaq bizim üçün böyük bir şərəfdir. Komandamız adından sizə dərin təşəkkür edirik. Növbəti məktubu yazan Ayxan balamızın dediyi sözlər bütün günü atəş səsləri eşidən komandirin üzünə təbəssüm gətirdi. Alo, Ayxan bala salam, necəsən? Mən də yaxşıyam. Sənlə danışan komandirdi, sənin məktubun gəldi çatdı bizə, əskərlərimizə də oxudu, əskərlərimiz də eşitdi. Hamısı sənin bizlə bölüşdüyün arzularınla bağlı çox şad oldular. Onlar da dedilər ki, Ayxan balamızı gələcəkdə, elə deyək, bizim üçün, vətənimiz üçün bir faydalı insan olmağını istəyərdik. Yəni, sənə məktubun gəldi bizə, çox sağ ol, arzuların üçün, istəklərin üçün. Biz səni hamımız öpürük, bağrımıza basırıq. İnşallah, sən də bizim kimi əskər olasan, heç nədən də qorxmayasan, inşallah. Bəli, erməniləri iti qovan kimi qovasan. Alo, salam Ayşan bacı, necəsən? Çox sağ ol, yaxşı olasın. Yazdığın məktubu oxuyuram. Çox sağ ol, canın sağ olsun. Mən və burada bütün əskər qardaşların hamısı sənə sağ ol deyir. Çox sağ ol ki. Bəli, həqiqətən də çox gözəl bir sözlər idi. Bu ürgə səndən başlayaq. Ay balaca Ayxan, neçə yaşındasın? Bir təqdim elə özü bizə. Mikrofona zəhmət olmasa. 6 yaşım var. 6 yaşım var. Məktubu sənə kim kömək eləmişdi yazmağa? Bacının köməkliyi ilə yazmışsan, Ayxan? Bəli. Buyur, Ayşan, buyur. Mənim 11 yaşım var. Hamını buradan salamlayıram. Ayxanla birlikdə yazmışıq. Bütün ürək sözlərimizi orada qeyd etmişik və axırda da nömrələrimizi qoymuşduq ki, bizə zəng etsinlər əskərlərimiz. Elə də oldu. Səhərsi gün bizə zəng etdilər. Komandirimiz bizimlə danışırdı. Çox sevindik. O bizi təşəkkür edirdi ki, məktub yazmışıq. Amma əslində biz onlara təşəkkür edirik ki, bizə bu böyük qələbə sevincini yaşatdılar. Yəni, əskərlərimizə əsasən nə yazmışsınız məktublarınızda? Yəni, onlara təşəkkür etmişdik ki, bizə bu qələbə sevincini yaşatdılar. Onların hamısına təşəkkür edirdik məktubda. Xoş oldu mu sənə əskərlərdən zəng gələndə? Çox, çox sevindi Ayxanla birlikdə. Ayxan, sən inşallah böyüyəndə iqid əskər olub, gedib torpaqlarımızın uğrunda sən də səngərdə vuruşacaqsan. Əlbəttə, tək ki, ehtiyac olmasın, biz daimi olaraq, qalib xalq olaraq qalaq, mənfur düşmandan hər şey gözləmək olar. Sən böyüyəndə nə olmaq istəyirsən, Ayxan? Mikrofonu qoy, Zəhmət. Nə olmaq sən? Əskər. Əskər olmaq istəyirsən, afərin sənə. Bəs sən inşallah böyüyəndə nə olmaq istəyirsən, Ayşəm? Artıq düz 11 yaşındasın, artıq yavaş-yavaş öz yolunu cızırsan ki, mən böyüyəndə nə olmaq istəyirəm? Bəli, mən böyüyəndə dizayner modelyer olmaq istəyirəm. Yəni, ən azı sən də bax bu sahə üzrə, çünki hal-hazır bir çox dizayner modelyerlər əskər, hərbi geyimlərdən nəzərə alaraq artıq şəkilləri ilə də öz geyimlərində və seçdiyi hər bir, cızdığı hər bir rəsimdə bizim əsk
əskərlərimizə, hərbiçilərimizə, Azərbaycanın o dilbər güşəsi olan Qarabağımıza vəsf edən əsərlər olur. Sən də bu gün inşallah gələcəkdə kolleksiyalar hazırla günən. Hətta mən burdan Lala xanımı dərin təşəkkürümü bildirmək istəyirəm ki, mənim üçün də özəl olaraq Şuşa ilə bağlı bir kolleksiya hazırladı və əlbəttə ki, o xarı bülbülü vəsf edəcək geyimlər hazırıb. Bir neçə gündən sonra yenə də efirimizə də geyinib sizə də təqdim edəcəm. Operatorlarımız deyir ki, onlara da Lala xanım xanımlar üçün tikir. Nə ilə indi xahiş edərik operatorlarımız üçün də nəsə bir gödəkçədən falan hazırlayar ki, onlar da o xarı bülbülləri yanaqlı, yəni sinələrində, ürəklərinin başında deyir, geyinərək gəzdirsinlər. Təşəkkür edirəm Lala xanım sizə. Ərtuğrul, sən ümumiyyətlə sosial mediyalarda əlbəttə qısa müddətə deməyəcəm, bax sən artıq illərdir tanınan bir gəncsən və illərdir Azərbaycan üçün Azərbaycanın həqiqətlərini, erməni yalanlarını ifşa etmək uğrunda bir çox sosial çaxlar hazırlamısan. Düzdür, bunlar bəziləri zarafat, bəziləri həqiqət, amma deyilə sözün düzünü demək istəsə zarafatça deyinən və insana tax təsir etsin. Bu dəqiqə gündəm olaraq hansı mövzu üzərində çalışırsan? Əslində artıq bir müddətdir ki, bu müharibə prosesləri baş verir. Və bu müddət ərzində də yalnız və yalnız dominant olan məqam vətənpərvərlikdir. Təbii ki, digər bütün zamanlarda da vətənpərvərlik hər zaman dominant olmalıdır, önəmli olmalıdır bizim üçün, gənclər üçün. Amma bu bir sanki bir əlavə bir oyanış yaratdı. Bax necə ki, indi bizim kiçik dostlarımız məktub yazdılar. Hələ biz indi efirə gətirə bildiyimiz və görə bildiyimiz bu iki baladır. Və ən qədər məktublar var ki, hansı ki əskərlərimizə, komandirlərimizə yüksək, böyük ruh yüksəkliyi verir. Və təsəvvür eləyin ki, indi bu prosesləri özümüz canlı gözümüzlə görəndə necə olur? Yəni, bir var ki, bizim efirdən izlədik, amma mən o əskər qardaşların, komandirlərin, dostların yanındaydım. İkinci məktubu oxuyan, Ayşənin məktubunu oxuyan Sənan Mustafayev, hətta onun haqqında Müdafiə Nazirliyinin o xüsusi çarxı da var. Ki vətən uğrunda doğrudan da yəni çox böyük qəhrəmanlıqlar edən qardaşlarımızdandır. Eyni zamanda digər komandir də, səhv etmirəmsə Tural idi adı, əgər səhv etmirəmsə. Və inanın, bax o istiqamət təxmini biz Kəlbəcər istiqamətinə artıq yaxınlaşmış bir ərəfədə idi orada olanda. Və o qədər gözəl bir ab-hava ilə bizi qarşıladılar ki, digər dostlarımız var idi, Mürsəl, Asif və Anar qardaşımız. Düzdür, çətinliklər də olur, orada qardır, hava soyuqdur, şaxtalıdır, gecə 10 dərəcəyə qədər, mənfi 10 dərəcəyə qədər şaxta ola bilir. Eyni zamanda isti, məsələn, biz burada necə öyrəşmişik də indi, belə deyək də, yəni, hərbinin o soyuğunu, şaxtasını görmürük burada, amma gedib orada görəndə adam deyir ki, həqiqətən bu əskərlər, bu qardaşlar, bu dostlar necə mərd, necə qürurlu, necə şərəfli bir peşə ilə məşğuldular, bir işlə məşğuldular. Necə ki, indi Ayxandan soruşduruz ki, böyüyəndə nə olmaq istəyirsən? O dedi ki, böyüyəndə əskər olmaq istəyirəm. Sanki bizim artıq bu uşaqlarımız, balalarımız, körpələrimiz, gəncliyimiz əskər olmağı, zabit olmağı artıq bir peşə olaraq seçib. Yəni, kimsə məcburiyyətdən sadəcə vətən xidmət edim deyə, əskərlik borcumu yerinə yetirim deyə yox. Peşə olaraq. Əslində, çox sevinirəm ki, gənclərimizin bu cür düşünməyinə. Sən isə, maşallah, görürəm, sən burdan torpaqlamıza gedib çıxmışsan İrəvana. Yerevana gedib çıxmışsan və hətta gedib Yerevana çıxan zaman, özəlliklə də Paşinyanın xalqa olan çıxışını öz gözlərinlə deyirsən, izləmiş anda. Yəni, izləməmiş olsaydı, o materialı hazırlamazdın. Deyirəm, gəlin bərabər izləyək görək ki, Ərtuğrul Yerevanda Paşinyanın öz xalqına çıxışı zamanı nələri dedi və Mənə qulaq asın, xahiş eləyirəm. Baxın, görün nə deyirəm. Mən indi qələt eləmişəm. Bir işli olun. Amma indi deyirəm ki, biz hamımız qələt eləmişik. Çünki biz cəmaatın torpağına girmişdik. Əgər biz oradan çıxmasaydik, onda bizim nəslimizi, kökümüzü hamısını qırardılar. Ona görə də xahiş eləyirəm, əzizlərim. Görün nə deyirəm, bir dəqiqə qışqırışmayın, səs-küs almayın. Gəlin, birlikdə biz o torpaqlardan rədd olub çıxıb gedək. Axı, ora bizim torpaq deyil. Siz məni öldürsəz də, döysəz də mən bunu deyəcəm. Ora bizim torpaq deyil. Ay, qardaş, olmaz belə. Mən sizə təklif edirəm ki, onların... Sakit bir dəqiqə, cəmaatın torpağından çıxın. Çıxmayacaqsınız, başımıza oyun açacaqlar. Sakit, qışqırışmayın. Bir dəqiqə, bir-bir. Sakit olun. Hə, qulaq asın. Deməli, təklifim də budur ki, sakit. Mən gedirəm, ey babşı. Ay,
Amma pandemiyayla da sən mübarizə aparırsan ha bu arada. İndi hal-hazırda pandemiyayla mübarizəni Ertuğrul necə görür? Əslində çox təhlükəli düşmən sayılır elə həm də bir düşmana qalib gəlmişik. Qalib gəlmişik, digərinə də inşallah qalib gələcəyik. Amma nəzərə alaq ki, bütün dünya üzrə artıq mövsümü qrip də çox aktivləşibdir. Hava şəraiti ilə bağlı, məsələn, biz elə özüm sizlə danışanda telefonda yadınızdadırsa. Bəli. Biraz soyuqlamışdım. Səsimdə çox problem olmuşdu, soyuqlamışdım. Bundan mütləq şəkildə qorunmaq lazımdır. Hal-hazırda da ölkə üzrə artıq sərt karantin elan olunubdur və müəyyən qadağalar var. Eyni zamanda açıq havada da, küçədə də mən elə izləyicilərimizə, tamaşaçılarımıza bildirmək istəyirəm bir daha. Operativ qərargahın belə bir qərarı var. Maskadan mütləq şəkildə istifadə etmək lazımdır. Sosial məsafəni qorumaq lazımdır. Gəlin, belə deyək, qəbul eləyək ki, həqiqətən də bu gözlə görünməyən bir düşməndir və bizim xəstələnməyimiz istənilən formada bizim işimizə mani olacaq. Ailəmizdə səhhətimizlə bağlı problemlər yaranacaq, ailəmizdə bir narahatlıq olacaq istər-istəməz. Ona görə maksimal şəkildə mövsümü qripə görə özümüzü qorumalıyıq. Və yəqin ki, bundan bağlı da... Bu sənə gəldi, bax, sənlə danışırıq bu mövzu müzakirə edirik. Hətta burdan sənə ilk öncə belə deyək də, WhatsApp-da da yazdığım bir zarafatı həqiqətə çevirmək istəyirəm. Bəlkə sənlə bərabər səhər yayımı aparaq birlikdə, nə düşünürsən? Aparaq, mən çox sevinərəm, şad olaram ki, sizinlə illərini bu sahəyə vermiş bir xanımla, dəyərli bir insanla birgə efiri bölüşərəm. Çünki danışığımız da tutur və özəlliklə də onu qeyd edəcəm. Mən həmişə sevmişəm və həmişə sevirəm ki, həmkar aparacım kim olacaqsa savadlı bir kəs olsun. Çünki düşünürəm ki, hansısa bir mövzunu insanla müzakirə etmək, deyək ki, hansısa bir mübadilə aparmaq, fikir mübadiləsi üçün mütləq olaraq aparıcının bilik bazası kifayət qədər məlumatlı olmalıdır. Və sağ olsun da Ertuğrul bu dönəmlərdə, istər müharibədə, istərsə bu koronavirus dövründə təsdiq və sübut etdi ki, bütün sahələrdə danışmağı bacaran və sözünü deməyi bacaran, bunu da özünə məxsusca vurgulamağı bacaran bir gəncdir. İndi utanıram burada. O gəncin də məhz bizə koronavirusla bağlı olan sosial çarxını isə qısa reklam arasından sonra bərabər izləyəcəyik. Hal-hazırda bütün dünya mövsümi qriplə mübarizə aparır. Qripin müxtəlif növləri var və bunun qarşısını almaq həddən artıq çətindir. Əhali arasında maksimum sürətlə yayılan qrip virusunun yalnız vaksin vasitəsilə qarşısını almaq mümkündür. Bunun üçünsə mövsümü qripə qarşı vaksinasiya vacibdir. Sizin sağlamlığınız bizim gücümüzdür. Də sağlam olmalıyıq, sağlamlığımızı qorumalıyıq və çalışmalıyıq ki, qripə yol buxmayaq və unutmamalıyıq ki, dostlar, ictimai yerlərdə, həyətdə, açıq havada, hətta avtomobildə əyləşən zamanda yanınızda sərnişin varsa, maskasız olduğumuz təqdirdə cərimələnə bilərsiniz. Ona görə də sağlamlığınızı qoruyun, əlavə cərimələr də özünüzə yazdırmamaq üçün də ilk öncə qayda qanunlara riayət edin. Hal-hazırda məsələ söhbət tək də o cərimədə deyil. Məsələ, ən vacib, önəmli olanı sağlamlıq anlamındadır. Cərimə ikinci plandır. Tamam, anlayırıq. İnsanların yəni, maddi durumunda problem ola bilər. Artıq uzun müddətdə karantin dövrüdür, işsizlik baş alıbdır. Yəni, belə deyək, yəni, o məcburiyyətdən 30%-ə qədər indi də yenidən məcburiyyət yendirildi ki, biz iş yerlərində olduğumuz zaman özümüzdən asılı olmayaraq kimlərlənsə kontakta olmağa məcbur olacaq və bunun qarşısının alınması üçün də bu cür tədbirlər görüldü. Eyni zamanda da həm müharibə şəraitindəyik. Gəlin, maksimum bir-birimizi düşünək, bir-birimizi qoruyaq. Mən özümü qorumuram, hətta ətrafımdakıları düşünməliyəm, ona görə maskadan istifadə etməliyəm. Vacib şərtdə çox önəmlidir. Amma eyni zamanda qeyd etdiyim kimi, əzizim, həm də maliyyə məsələsi də var ki, cərimə yazılmasın boşu-boşu. Sağlamlığımızı qoruyaq, ətrafdakı insanları qoruyaq və unutmayaq ki, biz sağlamlığımızı qorumuz müddət ərzində bax dediyimiz bu uşaqlarımızın, gələcəyimizin, gələcək nəslimizin sağlamlığını qoruyacaq. Biz mənfur, erməni alçağı kimi düşmənə qalib gəlmişik. Yəni, koronavirusa qalib gəlmək bizim üçün nədir ki, 2 vur 2-dir bizim əlimizdə. Tək ki, biz bütün qayda qanunlara uyaq və bütün qayda qanunlara riayət edərək və həyatımıza davam edək. Bax, bizim bu günləri yeniyetməmiz, balaca gözəl balamız hansı ki, əskərlərimizə də məktub qeyd edərək yazmışdı. Bizim üçün hazırlamışsan, hə Ayşəm, nə hazırlamışsan? Oxu görək. Buyur. Milli simvol adlanan güldən.
Xarı bülbülün ətrini duymağa gəlirik. Xarı bülbül 28 illik həsrətimizin, niskilimizin, ah naləmizin simasıdır. Xarı bülbül Qarabağdır, bizə bizim olanı xatırladandı. Azərbaycanın Dağlıq Qarabağ ərazisinin qədim Şuşa şəhərində bitən xarı bülbül bitkisi Şuşanın milli simvolu hesab olunur. Sülh və məhəbbət gülüdür. Xarı bülbül əsl möcüzədir. O Şuşa torpağından qeyri yerdə bitmir. Şiirdə də deyildiyi kimi, vətən bağı al əlvandır, yox içində xarı bülbül. 28 ildən sonra nəhayət ki, biz xarı bülbülün ətrini doya-doya içimizə çəkəcəyik. Qarabağ günüdür, vahidliyimizin bərpa olunduğu gündür, şəhidlərimizin xalqımıza qarşı törədilən soyqırımların qisasının alındığı gündür. Sağ ol Azərbaycan əskəri, var ol sevimli prezidentim, haqqınızı halal edin, əziz şəhidlərimiz. Yaşasın Azərbaycanımız, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Təşəkkür edirəm Vərtəq, sənə təşəkkür edirəm ki, bax, bu cür istedadlı yeni yetmələrimizi, uşaqlarımızı ictimaiyyətə təqdim edirsən və təqdim etməkdə davam edəcəksən. Həm sizə, həm səhər efirinizin komandasına, həm Space TV-nin rəhbərliyinə dərin təşəkkürümü bildirirəm. Məni də dəvət etdiyinizə görə, bu cür gözəl balalarımızı da təqdim etdiyinizə görə biz daimi bu cəbhə bölgəsinə səfərlərlə bağlı da hər hansı bir video görüntülərim olan zaman sizinlə əlaqə saxlayıb sizə verəcəm. Təşəkkür edirəm bir daha dəvətinizə görə və o təklifinizlə qüvvədə çəkəyər qəbul edirəm. O zaman bərabər inşallah sənlə yeni layihələr düşünəcək, yeniliklər gələcək.